Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Nazirlər Kabineti Azərbaycan Respublikasının Dövlət Dil Komissiyası yanında Monitoring Mərkəzi Publik Hüquqi Şəxsin strukturunun işçilərinin say həddinin təsdiq edilməsi və Əməyin Ödənişi Fondunun müəyyən edilməsi haqqında qərarında dəyişiklik edib. Milli Az xəbər verir ki, bu barədə Baş Nazir Əli Əsədov müvafiq qərar imzalayıb. Qərara əsasən Azərbaycan Respublikasının Dövlət Dil Komissiyası yanında Monitoring Mərkəzi Publik Hüquqi Şəxsin Aylıq Əməyin Ödənişi Fondunun məbləği 10.080 manatdan 31.466 manata qaldırılıb.